Qanunsuz Erməni silahlı birləşmələrinin tərkibində Xocalı rayonunun Meşəli kəndində Azərbaycanlılara qarşı soyqırımı törətməkdə təqsirləndirilən Vaqif Xaçatryanın barəsində olan hökmündən verilən apellyasiya şikayəti üzrə məhkəmə başlayıb. Bakı Apellyasiya Məhkəməsində hakim Həsən Əhmədovun sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxsin anket məlumatı və apellyasiya şikayətinin dəlilləri araşdırılıb. İş üzrə məhkəmə baxışı 2024-cü il yanvarın 7-sinə təyin edilib. Xatırladaq ki, Bakı Hərbi Məhkəməsinin hökmü ilə Vaqif xaçatırğan 15 il müddətə azadlıqdan məhrum edilib. O cəzasının ilk 5 ilini həbsxanada, qalanını isə ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməli idi. Onu da qeyd etdik ki, 1991-ci ildə baş verən Meşəli soyqırımı ilə bağlı beynəxalq axtarışda olan xaçatırğan bu ilin iyulunda Laçın sərhəd keçid məntəqəsində saxlanılıb. Onun üzv olduğu cinayətkar dəstə dekabr ayında Xocalı rayonunun Meşəli kəndində 25 nəfər Azərbaycanlını öldürüb, 14 nəfərə xəsarət yetirib, 358 nəfər Azərbaycanlını isə qan ni yaşadıkları yerdən didərgin salıblar. Cinayət işi üzrə 59 nəfər zərər çəkmiş qismində tanınıb.